Salam, mənim adım Agildir, Agil Abdullayev. Mən sənətçiyəm və həmçinin Çalışlar platformasının təsisçisi və koordinatoruyam. Salam, mən Aysel. Mən slasheram. O deməkdir ki, mən həm layihə meneceriyəm, həm Femiskop kollektivinin üzvlərindən biriyəm və üstəgəl rejissoram, fotoqrafam, bir çox şeylərlə məşğul oluram, bütün slasherlər kimi. Sənətə daha və ümumiyyətlə biliyə daha tənqidi yanaşmaq mənə maraqlıdır və o yanaşmaları Azərbaycan dilinə tərcümə eləmək, Azərbaycanda onları təqdim etmək mənə maraqlıdır. Ümumiyyətlə sənət müqəddəs bir şey deyil, amma eyni zamanda diletantlıq da tələb edən bir şey deyil. Həm o azadlığı, amma bir növ çərçivələri dərk etmək və onları mütaliə etmək mənə maraqlı gəlir və bu müzakirələr Azərbaycanda, Bakıda, Bakıdan kənarda, Sumqayıtda olsun, Şəkidə olsun, Lənkəranda olsun, müzakirə etmək mənim üçün çox maraqlıdır. YST başlamışam hardasa bir 10 il bundan əvvəl belə çox klişe olaraq rəsm çəkməklə və əsəbi vaxtlarımda belə çox belə neoekspressionist rəsmlər çəkib belə hisslərimi ora bölüşməklə. Həm də həmin vaxtı çünki mən Qafqaz Universitetində oxuyurdum, universitetə atmışdım. Sonra məsələn mən gəldim, bir mağazin tapdım Diskusiyanın arxasında. Orada kanvas, kətanlar satırdılar və boyalar satırdılar. Orada satıcı Cəmilə xanım çox kömək elədi mənə belə eksplore eləməyə ki, nə istifadə edə bilərəm, nə edə bilərəm. Ondan sonra isə təbii ki, mən bütündən 10 il keçdi. Mən təhsil aldım, getdim oxudum, gəldim. Təhsil zamanı mənə çox maraqlı gəldi məhz video. Çünki mənə də gəldi ki, əgər mən semi-bioqrafik işlər eləyirəmsə, hansısa mənada hətta sosial realizmə toxunuramsa, özümü rahat hiss elədiyim və mövzuların hər bir tərəfinə dəyə biləcəyim bir mediadır. Ona görə həm belə videoda oturdum. Mənə gəlir bu tərəfdən bizim yanaşmamız biraz oxşardır. Və mövzu olaraq isə mənə çox maraqlıdır Azərbaycanda queer kimliyi və bu kimliyin necə təmsil olunması, həmçinin bizim mədəni, siyasi, iqtisadi, həmçinin ictimai olaraq hansı təsirlərlə, hansı amillərlə böyüyüb başa çatmağımız. Çünki bizim kimliyimiz məhz bu amillərdən çox asılıdır və onlar bizi sanki formalaşdırırlar, belə bir custom-made adam kimi cəmiyyətə verirlər də. Və mənə maraqlıdır həmçinin məsəl üçün ümumiyyətlə queer kimliyin mediada necə təmsil olunması, necə göstərilməsi. Media artıq bizə hazır bir şəkil verirdi. Məsələn, Aynesin kriminal seriyalarında hissələrində göstərirdilər trans qadınların seks işçilikləri, seks industriyada işləməklərini. Və bunu kriminal kimi təmsil edirlər, bunu pis bir şey kimi təmsil edirlər və bu bizim artıq beynimizdə bir image kimi yaranmışdır. Ona görə mən öz praktikamda mənə maraqlıdır, məsələn, bugünkü gündə mediada ümumiyyətlə queer kimlik necə təmsil olunur və necə göstərilir və bu necə təsir edir daha da gənc nəslin formalaşmasına. Maraqlı məqamlara toxundun. Yeganə onu əlavə etmək istəyərdim ki, ümumiyyətlə bəzən Azərbaycanda bizim elə bir təəssüratımız yaranır özümüz haqqında ki, biz çox belə unikal bir ölkəyik hər nöqteyi nəzərdən. Həm pis, həm yaxşı. Çox vaxt məsəl üçün başımıza nəsə bir şey gələndə deyirik ki, ancaq Azərbaycanda belə bir şey mümkündür. Amma əslində Azərbaycanda baş verən proseslərin bir çoxu, yəni başqa ölkələrdə və hətta inkişaf etmiş ölkələrdə onları görmək olar, müşahidə etmək olar. Məsələn, mənim işlərimdə çoxlu alter egolar var, hansılar ki, mənim uşaqlıq boyunca mən böyümüşəm bu insanlarla, bu imaginary, gözə görünməz dostlarla. Çünki mən çoxlu dostum olmuyor və yaxud da mənim normal sayan dostlarım çox az olubdur. Və təbii ki, mən həmişə bunu belə özümü ictimaiyyətdə biraz belə qəbul olunmuş hesab eləmək üçün ağlımda gözə görünməz insanları yaratmışam, hansılar ki, mənə kömək edirlər ki, həmin fazaları keçə bilim rahatlıqla. Əgər müqayisə eləsək, mənə də gəlir ki, məsəl üçün bizim zonada, bizim regionda ümumiyyətlə daha radikal olduğuna görə əksər queer insanlar, yəni belə böyüyüblər, sadəcə mənə gəlir bu barədə hər kəs durub açıq danışa bilmir.
hal-hazırda hətta belə ki, məsələn, biraz utancaq kimi gəlir ki, uşaqlıqda sənin dostun olmayıb və sənin ancaq gözə görünməz dostların olubdur. Çünki mən özüm məsəl üçün hər bir işdən öncə mənə çox maraqlıdır fokus qruplar yaratmaq. Bizdə bir iş var idi, müttəfiqlər barəsində və orada təbii ki, mən çox böyük rol oynayırdı. Ümumiyyətlə müttəfiq kimdir Azərbaycanda? Burada heç fərqi yoxdur. Sən ola bilərsən LGBTQ+ community-nin içindən və yaxud da olmaya bilərsən. Amma sənin imtiyazın varsa, sənin sosial imtiyazın varsa, sən bunu istifadə edib doğrudan da müttəfiq ola bilərsən. Mən sənin işində və sonra məsəl üçün Viper'in qoyduğu o tamaşalarda belə çox maraqlı bir hal var. Məncə Comhead-lə bağlıdır. Yəni heteronormaların mütləq olması. Həm o tamaşada, həm də səninlə danışıqlarda mənlə başa düşürdüm ki, əks gender kiminsə xoşuna gələndə o özünü genderindən asılı olmayaraq və özünü necə hiss eləməyinə baxmayaraq əks genderə oxşatmağa çalışır. Və məncə mən bu haqqda məsəl üçün həmən tamaşa zamanı sual vermişdim. Çünki orada iki eyni genderli fərd bir-birinə aşiq olur. Amma biri özünü daha çox qadın genderinin deyək xüsusiyyətlərini və paltarını, geyimlərini geyinir. Yəni qadın kimi görsənir. Mənim üçün bu bir böyük sual idi ki, çünki bu səhvdir. Yəni biz belə daha çox qərb queer praktikalar nöqteyi nəzərdən baxsaq, kimisə cazibədar hesab etmək və digər tərəfdən özünü öz bədənində rahat hiss etmək öz genderində, sənə doğuşunda verilən genderdə özünü rahat hiss eləmək fərqli şeylərdir. Amma Azərbaycanda bu həqiqətən də baş verir və bu ətrafımızda olan bir çox dostların başına gəlib. Və ona görə məsəl üçün o tamaşada da bunu belə göstərmək məqsədə uyğun idi ki, bir adam öz bədəndə, öz kimliyində, öz gender kimliyində özünü rahat hiss eləməyinə baxmayaraq, sadəcə ona cazibədar olan şəxsin eyni genderdən olmasına görə özünü daha çox qadına oxşatmaq istəyib, əks genderə oxşatmaq istəyib, belə deyək. Əks gender əslində düzgün bir ifadə deyil, genderlər çoxdur. Amma yenə də ümid edirəm ki, sadəcə olaraq belə heteronormativ danışırıq. Heteronormativ çərçivədə qadın kimi geyinən kişi görə bilirdik də. Yəni bu heç kimin belə şiddətini və s. doğurmurdu. Eyni də Rusiyada verxisirdyuçka çox populyar idi də məsəl üçün. Və ona görə mənə çox qəribə gəlir ki, yəni bizim gözümüz hamımızın əslində belə praktikalara alışıb. Sadəcə niyə bu müəyyən məqamdan sonra şiddət və belə aqressiya kimi reaksiyalara təşviq edib, yəni mənə o biraz hələ ki qəribə gəlir. Aydın məsələdir niyə, biz onların cavablarını bilirik, amma yenə də belə sual kimi havada biraz qalıb mənim üçün. Əgər kimsə səhnəyə çıxır və qadın kimi geyinir, deməli o məqamda o qadın olur və sadəcə kimsə eləcə də qadın olmağı üstün tutur həyat boyunca o rolu oynamaq və üstəgəl bizim genderlərimiz onsuz da bir müəyyən rollardır ki, biz onları ifa edirik. Almodovarın Anam haqqında hər şey o filmi yada salmaq istərdim, çünki orada Agrada səhnəyə çıxır və deyir ki, bəzən sən öz yaratdığın bədəndə daha xoşbəxtsən, özün üçün yaratdığın bədəndə daha xoşbəxtsən və bu oyunda elə bir daha xoşbəxtsən. Çünki və oyun deyəndə Pelin Əsmərin filmi var, harda ki, orada kifayət qədər az haqlara malik olan qadınlar
Türkiyənin bir kəndində öz çox acınacaqlı hekayələrini bir ortaya yığışıb danışırlar və ondan bir pyes düzəldirlər və sonra məsəl üçün o acınacaqlı hekayələrin axırını dəyişərək bir teatr tamaşası qoyurlar. Və çox vaxtı, yəni həyatda oyun bizi xilas edir və oyunu biz oyuna hörmətlə yanaşmalıyıq. Bakıya qayıdanda biz görüşmüşdük tünd pivə içməyə. Orada söhbəti eləyirdik və nəsə bir dostumuz gəldi və o söhbət dayandı. Biz danışırdıq səndən nə səni sənətçi eləyir. Sənətçi nədir və bu belə çox klişe bir sual kimi söylənir. Rəssamsan, sən nə çəkirsən? amma o deyil də bizim sənətçi, yəni what makes you artist for exactly? Sən nə eləməlisən ki, sənətçi olasan? Mənə elə gəlir ki, sənətçi sözü əslində hər 10 illikdə dəyişir. Çünki biz bəlkə 10 il bundan əvvəl və təbii ki, geoqrafik olaraq da çox güclü dəyişir. San Francisco'da var belə bir Pew Foundation. O ştatda ümumiyyətlə hesab olunur ki, o foundationdan fellowship alanlar artıq özlərini belə registered, qeydiyyatdan keçmiş emerging sənətçi adını alırlar. Bu belə bir yazılmamış qanun kimi bir qəbul olunur. Və yaxud da ümumiyyətlə beynəlxalq baxanda sənətçi məsəl üçün o adama baxırlar ki, sən professional sənətçisən, o vaxt ki, səni hansısa bir çox özünü, yerini tutmuş bir jurnal sənin işini icmal edibdir. Və yaxud da sən məsəl üçün MoMA-da və yaxud da MoCA-da və yaxud da hansısa bir görkəmli, məsələn Tate Modern'də çox məşhur bir muzeydə sərgilənmirsən, özünü demirəm. Yəni hər yerdə bir kateqoriya var. Amma mənə görə bizdə bu kateqoriya çox tez dəyişir. Çox belə 10 ildən bir yeni bir form alır. Hal-hazırda mənə elə gəlir ki, məsəl üçün incəsənət sahəsində işləyən, fərqli işlərlə məşğul ola bilən, kifayət qədər sektorda aktiv olan, nə baş verdiyini ümumiyyətlə nəinki Azərbaycanda, həmçinin regionda və Avropada, Qərbdə, yəni təkcə Qərb və Azərbaycan yox, həmçinin regiondan çox yaxşı başa çıxan adamlar, məlumatlı olan adamlar, bu sahədə yenə də qeyd etdiyim kimi aktiv işləyən adamlar sənətçidirlər. Amma bu axır bir 10 ildə yaranmış bir description-dır. Description? Tərif? Amma indi Rəssamlar İttifaqı üzvü olana mən qəribə baxıram ki, sən orada nə edirsən? Hər hansı bir qrupların belə olması, institutların olması, bilmirəm sənətçilər üçün bu biraz fərqli ola bilər məncə, amma kino adamları üçün əslində bu çox yaxşı bir şeydir, çünki kino kollektiv bir sənətdir. Və ona görə əgər məncə sənətçi tək əldən səs çıxara bilər. Amma kino ilə məşğul adam tək əldən səs çıxara bilər, amma kifayət qədər çətin ola bilər ona bunu etmək. Yadımdadırsa 1-2 il bundan əvvəl divara yapışdırılmış skoçla banan əsəri kifayət qədər yüksək qiymətə satılmışdı və yadımdadır ki, sosial şəbəkələrdə Azərbaycanda sənətlə məşğul olan adamlar, fotoqraflar olsun, rəssamlar olsun, onu belə lağlağaya salırdılar və deyirdilər ki, ümumiyyətlə bu nədir, incəsənət hara gəlib, nə baş verir və s. və ilaxır. Və doğrusu onların bu reaksiyası məndə çox qəribə bir belə hal yaratdı ki, bu adamlar sənətkardırlar və hər halda yəni biraz müasir incəsənətdə baş verən proseslər haqqında məlumatlı olmalıdır. Lakin o əsərin o qiymətə satılması ümumiyyətlə sənət sənayesinin bir nəticəsidir. Ki, problem ümumiyyətlə sənətin, incəsənətin bir sənayeyə dönməsidir bütün dünyada. Və sənət əsərlərinin hansısa qəribə alqoritmlərə görə və sadəcə olaraq bazar yəni qaydalarına görə baha və ya ucuz satılmasıdır. Məsəl üçün Sovet
dağılandan sonra bir çox Rus oliqarxları, özün də yəqin bunu bilirsən, Rus əsərlərini bütün dünyadan almağa başlayandan sonra Rus sənətkarlarının əsərlərinin qiyməti süni şəkildə bir növ qalxmışdı. Süni şəkildə deyəndə ona görə ki, tələbat var idi və bazar qaydalarına görə onlar qalxmışdı. Bu o demək deyil ki, onlar 50 il əvvəl daha dəyərsiz idilər və sonra daha dəyərli oldular. Sadəcə olaraq bazar qaydalarına görə belə bir hal baş vermişdi. Bir sənətçi nədir? Get və elə və düşün. Düşünərək elə. Yəni müasir incəsənət sərgilərinə gəlib deyəndə ki, mən də bunu eləyə bilərəm. Bax, gedib eləsən, sən də sənətçi olursan. Get elə. Gedib eləsən, afərin. Amma yenə də diletantlıq olmasın. Yəni belə ortalığa sadəcə bir, yəni lağlağı şəkildə də olmasın. Ya da lağlağı şəkildə olanda o dərəcədə lağlağı şəkildə olsun ki, artıq yəni qrotesk formasını daşısın. Çünki mən burada diletantlıq haqqında danışmıram. Mən onun haqqında danışmıram ki, bir spiçkanı məsəl üçün kibrit götürüb ortaya qoyub sonun üstünə deyir. Demək ki, bu mənim sənət əsərim. Sənət sadəcə olaraq bir toplum olaraq və fərd olaraq baş verənlərin və ya keçmişdə, gələcəkdə, indidə bir üzəsidir də, yəni əslində budur. Yəni o tayı bu tayı yoxdur. Sən onu müxtəlif formalarda eləyə bilərsən sadəcə olaraq. Və bunu müqəddəsləşdirmək Müqəddəsləşdirmək lazım deyil.